Hər kəsə salamlar dostlar, xoş gördük sizləri. Bu gün sizlər üçün çox gözəl e, reseptlə gəlmişəm. Bugünkü resepti mənim tək xəmirlə, e, yəni tək xəmirlə mən həm çörək etdim, həm börək etdim. E, xəmirimin reseptini də adi e, çörək resepti daxilində bölüşəcəm ə bunun üçün mən 2 stəkan ilıq suya 1 çay qaşığı maya əlavə edirəm, 1 çay qaşığı şəkər tozu əlavə edirəm və köpürməyini gözləyirəm. Bax gördüyünüz kimi üzü köpürür və bunu unuma əlavə edirəm. Unuma da əvvəlcədən mən 2 qaşıq çay qaşığı duz qatmışam. Və normal bildiyimiz bir xəmir yoğururuq. Xəmirimiz bir az əlimizə yapışmalıdır, yəni yumşaq olmalıdır. Gördüyünüz kimi tam un, unlu xəmir etmirəm, yumşaq edirəm və xəmirimi qoyuram 40 dəqiqə, 1 saat, vaxtınız varsa xəmir özünə gəlsin. 40 dəqiqədən sonra bax gördüyünüz kimi belə şişəcək və mən onu stolun üstünə qoyub əlimlə unluyuub hər tərəfini xəmiri toparlayıram. Xəmiri toparladıqdan sonra kündələrə ayırıram. 3 ədəd kündəni uzunsov halda hazırlayıb çörək kimi mən qoyuram. Biraz bu şəkildə 20 dəqiqə qala bilsə, əgər vaxtınız varsa 20 dəqiqə xəmir özünə gəlsin. Sonra tuxovqaya qoyun digər gündələri isə 8 hissəyə bölürəm, balaca-balaca gündələr balaca edirəm. Həmin o 8 gündəni isə baxın belə açıram, yağlayıram, qatlayıram, bir-birinin içinə qoyuram. Baxın, göstərirəm sizə. Və yenə də digərini də açacam, yağlayacam, bu qatladığımı da digərinin üstünə qoyacam və beləcə 8 qat, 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 qat bir-birinin içinə yığacam. Ən son göstərəcəm sizə bunu unlayacam. Bunu biraz açıram və bir qatda qatdalayıram, qoyuram kənara. Digər gündəmi açıram. Kənara qoyduqdan sonra bütün 8 gündəmi beləcə edirəm. Ən sonuncu gündəni açıram, bükürəm və qabın içində unlayıram, salofan keçirirəm, xaladeynikə qoyuram. Xaladeynikdə ən az 25-30 dəqiqədə gözlədirik. Gördüyünüz kimi qabıma un səpirəm, qloq keçirdirəm və xaldeynikə qoyuram. Ən az 25-30 dəqiqə xaldeynin aşağısında, yəni soyuducunun aşağı hissəsində gözləməlidir. Daha sonra çıxarıram və başlayıram onu yaymağa. Gördüyünüz kimi belə yayıram və Göyərti və pendir əlavə edirəm. Siz istəsəz sadəcə pendirlə, sadəcə sarı pendirlə, yəni Holland pendiri ilə də edə bilərsiniz. Çox gözəl olar. Mən göyərti və ağ pendirdən istifadə etdim. Göyərti zövqünüzə görə istədiyiniz göyərtidən hamısını qatladıqdan sonra kəsirəm. Üzərlərinə yumurta sarısı, yağ əlavə edirəm və küncü təlavə edirəm və 180 dərəcədə bişirirəm. Çörəklərimi də eynən elə 200 dərəcədə bişirmişəm qızarıb alt üst gördüyünüz kimi çörəyimdə hazırdır mənim. Börəyimdə hazırdır sayədə tək xəmirlə səhər-səhər isti-isti iki növ şey edə bilərsiniz. Hər kəsə nur olsun. Kanalımıza abunə olmağı unutmayın. Təşəkkür edirəm.